Salam əziz musiqi sevərlər. Azərbaycan Milli Konservatoriyası Tələbə Elmi Cəmiyyəti olaraq yenidən maraqlı bir layihə ilə qarşınızdayıq. Layihənin ilk sessiyasında sizi Azərbaycan bəstəkarlarının ən məşhur, ən sevilən əsərləri ilə yaxından tanış olmağa dəvət edirik. Çağırışımız isə çox sadədir. Ən məşhur nümunələri tap və bizdən hədiyyə qazan. Başladıq. Tofiq Quliyev Görüş kinofilmindən Vals. Təşəkkür edirik. Buyurun. Bəli, doğrudur. Buyurun. Çox təşəkkürlər. Üç Qızların rəqsi, Arif Məlikov. Bəli, doğrudur. Təşəkkür edirik. Çox sağ olun. Buyurun. Tofiq Quliyev Sənə də qalmaz. Doğrudur. Təşəkkür edirik. Çox sağ olun. Afşin Əlizadə Cəngi. Bəli, doğrudur. Təşəkkür edirik. Hakim Nazan Qızların toyu. Bəli. Təşəkkür edirik, doğrudur. Çox sağ olun. Buyurun, təşəkkürlər. Sağ olun. Komdenin arzuları, Arif Məlikov. Çox sağ olun. Üzeyir Hacıvəli sənsiz. Bəli, doğrudur. Təşəkkür edirik. Buyurun. Sağ olun. Çox sağ olun. Vasif Adıgözəlov Şənlik Suitası. Bəli, doğrudur. Buyurun. Çox sağ olun. Leyli Məcnun. Bəli, təşəkkür edirik, doğrudur. Buyurun. Çox sağ olun. Prelyud Qarqarayev. Bəli, doğrudur. Təşəkkür edirik. Çox sağ olun. Üzeyir Hacıbəylinin Arazbarı Bəli, əsəri. doğrudur. Təşəkkür edirik. Çox sağ olun, var olasın. Təşəkkür ederim. Sevil operasından Dilbərin Ariyası. Bəli, təşəkkürlər. Doğru cavabdır. Çox sağ olun. Buyurun. Təşəkkür edirik. Sağ olun. Üzeyir Hacıbəyli Koroğlu operasından Uvertüra. Bəli, doğrudur. Təşəkkür edirik. Sağ olun.